Bir gün Ravi deyir İmam-ı Baqir ağadan soruşdum. Dedim yəbnə Rəsulullah. Bəzi insanlar var bizim cəmiyyətimizin içində. O insanlar sizlə müxalif olan insanlara xoş getsin deyib ən. Sizin tərəfdarız olan insanları böhtanlayırlar, onlara qara yaxırlar. Məhkəmələrdə onların əleyhinə şəhadət verirlər. Yəbnə Rəsulullah, onlarla bizim rəftarımız nədən ibarət olmalıdır? Deyir, mən bunu deyəndə, abi ah çəkdi. Ondan sonra dedi, filan kəs, sizin onlarla rəftarınız bundan ibarət olmalıdır. Siz onları hər yerdə ifşa eləməlisiniz. Siz onları bir hədd ifşa eləməlisiniz ki bu sirkinliklərin, bu həyasızlıqların ləkəsi nə onların özünün və maraqlısı budur nə gələcək nəsillərinin alnından pozulmayacaq dərəcədir. Bu bizim imamımızın bizə təlimatıdır.